Şair Furqani yazır ki, mənə gərək deyil nə şöhrət, nə şan. Tapıram bir tikə çörək, çox şükür. Keçirmir nə qorxu, nə də həyacan. Sakitcə döyünür ürək, çox şükür. Qaçdım söz gəzdirən, ara qatandan. Vicdanım devlətə vara satandan. Yardım istəyənə gücüm çatandan, edə bilirəmsə kömək, çox şükür. Əyilmədim, zülm önündə sınmadım. Haqqı heç vaxt gizlətmədim, danmadım. Boş-boşuna alışmadım, yanmadım. Yananda da oldum şimşək, çox şükür. Furqaniyəm, hər vaxt düzü qorudum. Haq yolunda dayanmadan yürüdüm. Demirəm ki, mən baxtımdan yarıdım. Sizinləyəm bugün demək çox şükür.